yine oba olaydı. Yine yığışarak siz obağa köçəydiniz. Biz de muradımızsa fələkdən kam alaydıq, sizə qonşu olaydıq. Yenə obağ olaydı. Səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham yazaydım səhər axşam. Arzuya bax, sevgilim. Tellərindən incəmi, söylə, ürəyincəmi? Yenə obağ olaydı. Yine size gələydik, danışaydık, güləydik. Ürkək baxışlarınla ruhumu dindirəydin, məni sevindirəydin. Gizli söhbət açaydık ruhun ehtiyacından, qardaşından, bacından, çəkinərək çox zaman söhbəti dəyişəydin, mənimlə eləşəydin. Yenə də bir vuraydı qəlbimiz gizli-gizli. Səni əsmər bənizli. Bu yaz başqa bir yazdır. Bu yaz daha da xoşdur, vay o qəlbə ki boşdur. Hər üfüqdə bir həvəs, hər bucaqda bir umud. İnsanlar daha məhsud, duyğular daha incə, fikirlər daha dərin, ürəklər daha sərin. İnsanların vüqarı tələbi daha yüksək. Yolumuzdan daş kəsək təmizlənmiş biraz da, ellərin kefi sazdır, bu yaz başqa bir yazdır. Yenə o bağ olaydı, yenə o qumlu sahil, sular ötəydi dil-dil. Saçın kimi qıvrılan dalğalara dalaydım, dalıb ilham alaydım. Əndamını həvəslə qucaqlarkən dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşaydı, qısqanclıqlar doğaydı. Məni hirsim boğaydı, cumub alaydım səni dalğaların əlindən, yapışaydım belindən. Xəyalımız üzəydi sevda dənizlərində, ləpələr üzərində. İlhamımın yelkəni zərin saçın olaydı, sular xırçın olaydı. Bu nə gözəl şeirdir, bu nə gözəl mənzərə, gəlin, baxın Xəzərə. Çıxalım bu zovnada kiçik qayalara, seyr edəlim bir ara. Gecələri sayrışarkən ulduzlar lalə kimi, ışıqlar jalə kimi, çilənib dağlarkən ətrafa damla damla, ən yaxın bir adamla, nə gözəldir dinləmək suların nəğməsini, təbiətin səsini. Nə gözəldir dolaşmaq isti yay fəsilləri, bu səhərin sahilləri. Nə gözəldir səhərlər bizim böyük ruhumuz, aşıb daşan duyğumuz. Şəkilindəki sulardan baxaraq ləzzət almaq, bu mavi seyrə dalmaq. Dalğalar kimi qalxmaq, dalğalar kimi enmək, bəzən hürküb çəkinmək. Hər dalğa bir kişnəyən bəyaz yallı at kimi, bizim bu həyat kimi. Yenə o bağ olaydı, sevdalar ölkəsində, o söyüd kölgəsində, incə qumlar üstündə, yenə verib baş-başa, yay vuraydıq başa. Günlərimiz keçəydi qızğın fələhlər kimi, dolu qədəhlər kimi. Yarpaqlar arasından uzadaraq əlini, oxşayaraq telini, gecələr darayaydı saçlarını, ay gözəl. Sən gözəlsən, ay gözəl. Əllərindən əllərim, gözlərindən gözlərim, asılaydı sözlərim könlünün qulağından bir qızıl tana kimi, günəş doğana kimi. Bu yaz dostlarım biraz bəxtəvər olacaqlar, canciyər olacaqlar, biraz da uzaqlara açacaqlar yelkəni. Ruh yeni, həyat yeni, çıxacaqlar göylərə aşaraq dönə-dönə, bulutların fövqünə. Usacaqlar sabaha, usacaqlar yarına,
efir boşluklarını. Vaxt ilə bir kölgə tək hür yaşamaq istəyən, bu insan oğlu bilsin azadlıq ölkəsində daha şad olacaqdır. Dünya dad alacaqdır. Yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızla fələkdən kam alaydıq. Sizə qonşu olaydı. Yenə o bağ olaydı. Səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham, yazaydım səhər axşam. Arzuya bax, sevgilim, tellərindən incəmi, söylə, ürəyincəmi. Müəllif Mikail Müşfiq, səsləndirdi Kənan Əkbərov. Ana dedim, ürəyimə yanar odlar saçıldı. Ana dedim, bir ürpəniş hasil oldu canımda. Ana dedim, qarşımda bir gözəl səhnə açıldı. Ana dedim, fəqət onu görməz oldum yanımda. Ana, ana bu kəlmənin vurğunu yəm əzəldən. Onu gözəl təsvir etməz düşündüyüm satırlar. Ana olmaz bizə hər evlad deyən gözəldən. Çünki onun xilqətində ayrıca bir füsun var. Başqa aləm yaşamadım belə gözəl biçimdə. Onu Allah gözəlliyin cilvəsində yaratmış. Ana, ana çiçəkli bir fidandır ki içimdə, ta əzəldən kök salaraq ürəyimdə boyatmış. O fidanı bəzi vaxtlar istəyirəm çəkərək, qopardım ürəyimdən, fəqət onda varlığım sızlayaraq sanki bir səs qopur incə və titrək, bir lisanla söyləyir ki, mənə dəymə, yazığım. Çünki səni mən bəslədim, mən böyütdüm, oxşadım. Söylədiyin sözlər ki var beşiğinin üstündə, oxuduğum türkülərin kölgəsidir övladım. Mənə məxsus vərəqlər var hər kitabda, hər dində. Nə doğru söz yazıqlar ki görməmişəm onu mən. Deyirlər ki, Müşfiq, xəstə bir tifildin ananı, baban kimi soyuq əllə qucağına çəkərkən, yalnız azı fəqanındı titrədən hər yanı. İndi mənə hər kəs anan, baban varmı desə, deyərdim ki, qapılmadan bir xülyaya bir hissə. Olan olmuş, keçən keçmiş. İndi məni yaşadan, bir müqəddəs, bir səmimi əməlim var tapdığım. İnandığım bir qiblə var. O da ki, hər gün, hər zaman, yorulmadan qollarımla düşünərək etdiyim bir aləmdir. Bir aləm ki, səmaları qıpqızıl, yüksəkliyi, alçaqlığı, fəzaları qıpqızıl. Bir aləm ki, səmaları qıpqızıl, yüksəkliyi, alçaqlığı, fəzaları qıpqızıl. Müəllif Mikail Müşfiq, səsləndirdi Kənan Əkbərov.